Bugün İranın Tehran vilayətinin Pərənd şəhəri yaxınlığında Ukrayna hava yollarına məxsus təyyarə qəzaya uğrayıb. Təyyarənin qəzaya uğramasına səbəb motor hissəsində çıxan yanğın olub. Bunu İranın Yol və Şəhər Salma Nazirliyinin Rabitə və İnformasiya Mərkəzinin direktoru Qasim Biniyaz İrnaya açıqlamasında deyib. Biniyazın sözlərinə görə pilotun təyyarəni idarə edə bilməməsi qəzaya səbəb olub. Nazirlik rəsmisi bildirib ki, Ukrayna Hava Yolları şirkətinə məxsus Boeing 737 təyyarəsi hər hansı raketlə vurulmayıb. Təyyarə vurulsaydı, havada partlayardı, deyə nazirlik nümayəndəsi bildirib. Ukrayna istiqamətində havaya qalxan təyyarədə 167 sərnişin və 9 ekipaj heyəti olub. Təyyarə qəzasından sağ çıxan olmayıb.